Lənkəranda avtomobil yas mərasimindən qayıdan nənə və nəvələrinə vurub. Nəticədə az yaşlılardan biri dünyasını dəyişib. Hadisə iyunun 12-sində axşam saatlarında rayonun yuxarı növədi kəndi ərazisində baş verib. Kənd sakini 36 yaşlı Sultan Quliyev avtomobillə hərəkətdə olarkən yol kənarında dayanan digər avtomobillə toqquşduqdan sonra idarəetməni itirib və 3 nəfər piyada, 3 yaşlı Duyğu Məmmədlini, 5 yaşlı Uğur Məmmədlini və nənələri, 56 yaşlı Məziyə Ağalivanı vurub. Hər üç yaralı ağır vəziyyətli Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. 3 yaşlı Duyğunun vəziyyəti ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Bir nəfər qadın, 2 nəfər uşaq, qapalı kəllə beyin travması, sol mil sümüyünün sınığı, sol bazı sümüyünün sınığı, kürək sümüyünün sınığı, döş qəfəsinin küt travması diaqnozları Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunublar. Yaralılara zəruri ilkin tibbi xidmətlər göstərilib. Yaralı uşaqlardan birinin vəziyyətinə uyğun olaraq reanimasiya şöbəsinə yerləşdirilib, lakin yaralının həyatını xilas etmək mümkün olmamışdır. Digər xəsarət alanların müalicəsi təcili yardım şöbəsində davam etdirilir. Qeyd edək ki, nənə nəvələri ilə yaxınlarını yas mərasimindən qaydırmışlar. 3 yaşlı uşağın meyidi adiyyatı üzrə təhvil verilib. Hadisən törədən sürücü saxlanılıb. Faktla bağlı araşdırma aparılır.